Dövlət müstəqilliyimizin bərpa olunmağı uğrunda gərgin mübarizənin getdiyi bir dönəmdə nəşr olunmağa başlayan Səs qəzetinin 32 yaşı tamam olub. İlk dəfə 1991-ci il yanvarın 11-də çapdan çıxan qəzet bu illər ərzində xəbərçilik tariximizdə əhəmiyyətli işlər görüb. Tirajı 5000-dən başlayıb 25000-ə qədər çatan qəzetə 1990-cı illərdə Azadlıq meydanında böyük tələb var idi. Həmin illərdə Bəxtiyar Vahabzadə, Xəlil Rıza Ulutürk, Məlik Dadaşov kimi ziyalılarımız da Səsin səhifələrində öz yazılarını dərc etdiriblər. Səs Media Qrupunun rəhbəri Bəhruz Quliyev qəzetin yarandığı gündən inkişafda olduğunu və yeniliklərdən bəhrələndiyini qeyd etdi. Qəzet heç də elə o ötən dövrlərdə qalmayıb. Qəzet inkişaf eləyib, qəzet müxtəlif layihələr həyata keçirib, dəyər masalar keçirib və deyim ki, sizə 2008-ci ildən Səs İnformasiya Agentliyini də yaratdı, Səs qəzetinin bazasında yaradıldı və bu agentlik tezliklə ətrafında öz oxucularını cəmləyə bildi. Və 3 ildə faktik olaraq Səs İnformasiya Agentliyi fəaliyyətdədir. Və sonrakı dövrlərdə biz gördük ki, təkcə informasiyanı vermək azdır və vizual informasiyanın ehtiyacı var. Yəni, bugünün tələbi, dünyanın tələbi, qlobal dünyanın tələbi odur. Və biz televiziya yaratdıq, internet televiziyası yaratdıq və bilirsiniz ki, bu Səs TV adı ilə fəaliyyətə başladı və 24 saat internet üzərindən yayımlanır və yeganə televiziyada ki, hələ 2011-ci ildə 24 saat efirə başlayıb, yəni internet üzərindən yayımlanır. 1992-ci il oktyabrın 16-sında ölkənin 91 nəfər tanınmış ziyalısının Ulu Öndər Heydər Əliyevə müraciəti və oktyabrın 24-də Ulu Öndərin həmin müraciətə cavabı məhz Səs qəzetində dərc olunub. Səs qəzeti artıq tarixə düşmüş bir qəzetdir. Buna görə ki, Səs qəzeti hələ mənim üçün çox əziz qəzetdir ki, ilk dəfə 1990-cı ilin fevral ayında mən Azərbaycanda o vaxtlar kommunist hakimiyyəti devrində Ali Sovetdə çıxış edəndən sonra mənim çıxışımı, o vaxtlar mənim çıxışım xatirinizdədir, çox belə çalışdılar, hörmətdən salsınlar və ona qarşı çox təxribatlar etdilər və onu dərc etmək də istəmirdilər, amma ona lazım ki, o dərc olsun, Səs qəzetində dərc olundu. Davamlı olaraq sosial, iqtisadi, siyasi və digər mövzularda materiallarla çıxış edən Səs qəzetinin heyətində təcrübəli jurnalistlərlə yanaşı gənc nəslin nümayəndələri də yer alır. Bəli, Səs qəzetinin 32 yaşı tamam olur. Belə bir tarixi, eyni zamanda məktəb yaratmış bir qəzetdə çalışmaq əlbəttə ki, bizim üçün də qürur vericidir və fürsətdən istifadə edib Səs ailəsini, ələxüsusdə qəzet redaksiyamızı ürəkdən təbrik edirəm. Mən burada bir ilə yaxındır işləyirəm, çalışıram. Ən son yeni gələnlərdən olmağıma baxmayaraq, ancaq bu kollektivin səmimiliyi qarşısında, səmimiliyi nəticəsində onlara daha çox, necə deyirlər, qaynayıb qovuşmuşam. Və Səs qəzeti haqqında əvvəlcədən də məlumatımız var idi və mən sonrakı, həyatımın sonrakı mərhələsində, yəni yeni işlə axtardığım dövrdə də Səs qəzetinə müraciət elədim. Çünki bu qəzet haqqında məlumatım var idi və burada fəaliyyətimi davam etdirmək istədim. Artıq 32 ildir ki, qəzet fəaliyyətə başladığı gündə mən bu qəzetdə fəaliyyət əməkdaşlıq edirəm. Bu fəaliyyət göstərdiyim zamanda mənim əməyim dövlət tərəfindən yüksək qiymətləndirilib. Tərəqqi medalına eyni zamanda əməkdar jurnalist kimi fəxrə də layiq görülmüşəm. Təbii ki, hər bir kəs harada işləyə bilər, çalışa bilər. Amma biləndə ki, sən bir tarixi bir məkanda işləyirsən, biləndə anlayanda ki, sən bu qəzet vasitəsilə 90-cı illər əvvəllərində Ulu Öndərə müraciət olunub. Ulu Öndərin bu qəzet vasitəsilə ziyalılara cavabı olur. Böyük ruh yüksəkliyi ilə işləmək həvəsi yaranır. Biz də həmkarlarımızı 32 illikləri münasibəti ilə təbrik edir, onlara gələcək işlərində uğurlar arzu edirik.